neçə müddət öncə kontaktom tərəfindən evindəki əşyaları müsadə edildiyi bildirilən şəhid Şirəli Adilovun ailəsinin məsələsi sosial şəbəkələrdə geniş rezonans doğurmuşdu. Hətta bu məsələ ilə bağlı Kamil Zeynallı və bir neçə video blogger şəhidin ailəsini ziyarət edərək mövqe bildirmişdilər. Çox keçməmiş yayılan şəhidin qayınasının kontakt home işçisi ilə olan diyaloğu da müzakirələrə səbəb oldu. Şəhidin anası Zümrüd Abdullayeva hər iki məsələ ilə bağlı kanalımıza geniş reportaj verib. O, həmçinin şəhidimizin həyat və döyüş yolundan onu necə çətinliklə böyüdüb boya başa çatdırdığından danışıb. Təəssüf ki, ananın dərdi nə oğlunu vətənə qurban verməsi, nə də sosial şəbəkələrdə haqqında danışılanlarla bitir. Zümrüd Abdullayeva bildirir ki, övladını atasının yardımı olmadan çətinliklə böyütmüş olmasına rəğmən Şirəli Adilov şəhadətə yüksəldikdən sonra atası ona görə dövlət tərəfindən ödənilən bütün vəsaitə sahib çıxmaq üçün çalışıb və buna demək olar ki, nail olub. Anası isə övladı şəhid olana qədər ailəsi ilə maraqlanmayan atanın bu halda canfəşanlığını qəbul edə bilmir. Təfərrüatlar video reportajda. Körpəliyi vaxtından çox bir gözəl bir evlad olub, gözəl evlad olub, həqiqətən. Onu məktəb oxumağına imkan yaranmayıb, ancaq birinci sinifə qoydurmuşdu. Birinci sinif qoyulmuşdu, 5 ay birinci sinif oxudu. 5 ay yox, 9 ay. 9 ay birinci sinif oxudu, qara-qara evdə qalırdıq, kvadrat qalırdıq. Orada oxudu, gözəl də oxudu. Yəni onun müəllimi oradan çıxanda mənə dedi ki, qoy uşaq qalsın, oxusun mənim yanımda, gözəl dərs oxuyur da. Qoymadılar onu ata, uşaqların vəbşi heç birini qoymadı oxumağa. Onu da çıxartdıq oradan, getdi kiraya. Getdi kiraya, Buzovnuya. Ancaq əslində Azadka prospektinə gəlin gəlmişəm. Oradan çıxartdı, bizi götdə apardı Buzovnada. Buzovnada ev aldı bizə. İkinci sinifə yalvar yaxarından qoydum ki, bunu Buzovnada məktəbə qoyaq. Buzovnada da 9 ay bədbaq yazıq oxumuşdu. Yenə orada. Ata başqan bəyən səbəblərə görə, ailəmiz dağıldığına görə, ayrıldı, uşağı da götdüm, çıxdım, getdim ata evinə. Uşaqlarım üçü də mənlə birlikdə olub. Getdi ata evinə, 9 ayda ikinci sinif oxudu. Oradan çıxartdım, sonra ayrıldıq. Bu zovnada 30 sot həyətim, evim, eşim, hər şey eləmişdim. Zulumla, zillətlə, bu əllərimlə. Həqiqətən mən də orada çox zulum çəkdim. Sonra ki, bunun atıb getdiyinə, ailə, başqa yerdə ailə qurduğuna mən uşaqlarımı götdüm, getdim. O da getmək səbəbim belə oldu ki, evə gəlmirdi, Buzovnada tək qalmışdım körpə uşağımla, qorxurdum. Heç kimdə yox idi orada, 2-3 qorşu vardı, uzaq idi, qala bilmirdim. Bu Şirəli də onda 9 yaşında idi. Sonra getdi ata evindən yalvar yaxar gətirdi ki, həyətimi də satdı, hər şeyimi də satdı. Sonra gətirdi, bir il bir otaqda gətirdiyi qadınla yaşadıq. Müəyyən səbəblər oldu, evi satdı, hər şeyi satdı, qaldım çöldə. Qaldım çöldə, çöldə qalandan sonra bu zabratda 3-4 yerdə torpaq almışdı. 3-4 yerdə torpaq almışdı. Bu axırıncı torpağı alanda dedim ki, qalmışıq kiralarda da, heç olmasa tikək girək içinə. Dedilər, yox, mən öz zoruma bu 3 uşağı aldım qoltuğuma, gəldim bu zabratdakı, bu evimdə çəkdiyiz, gördüyüz evi. Gəldim, girdim torpağa, torpaqda da heç nə yox, quruca torpaq. Baxdım aşağı, baxdım yuxarı, Allah, mən neyiniyim, 3 bala körpə, atama xahiş elədim, bacım burada kvartrat qalırdı, onun yanında qalırdıq. Ata dedim, səndən xahiş edirəm, mənə köməkli ilə bir dənə otaq dikim. Həqiqətən qızım, atam 100 manat mənə pul verdi. Bu torpaqda, hər gələn torpaqda ev dikə bilməzmi? Bunun yeri var, böyükləri var. Gəldilər, gördülər ki, mən bu torpaqda mənim özümün öz əziyyətimlə alınan bir torpaqdır. Həqiqətən, nətər, bu mənim bu zovnada evimi satdı. Özümün hər şeyim olub, sağ olsun bu keçmiş bələdiyə, onun münasibəti ilə bu həyəti aldım, bu həyəti tikdik, girdik içinə.
bir otaq şəkillərdə də var. Damxa 100 manata nə tikərsən? Köhnə bir dənə burada xəzinəm vardı Zabratda. O pəncərə verdi. Bir dənə daim oğlu vardı. O mənə bir qapı verdi. Getdik bir otağa tikdik. Balaca bir balaca toğla kimi eləyib tikdik, girdik içinə. Yaşadıq bir il. Biz burada nə işıq, nə qaz, nə su olmayıb. Bu zabrat qonşuların köməkliyi ilə mənə köməklik ediblər. Bu zabratdakı qonşularım Cahan xanımın köməkliyi ilə bura su, qaz, işıq, işləyə-işləyə özüm şirəli ilə zulüm çəkə-çəkə Qaraçuxurda dönərçinin köməkçisi işləyib. Mən də sübürgəçi işləmişəm. Onların vasitəsi ilə, onlar bizə kömək eləməklə, bizə produkt verməklə bu evi tikib girmişik içinə. 2014-də çağırış gəldi. Bu çağırış gələndə mənə oxumayı vaxt məktəb. Dedim, amma çox əziyyət çəkəcəm. Dedim, niyə oğul? Dedim, mən dedi, yazı pozu bilmirəm. Əskərlikdən necə olacaq mən? Birinci düşmüşdü Lənkarana. Sonra oradan verildi Ağcəbədiyə. Ermənilərlə üzbəyəcəkdi. Allah şahidim olsun ki, Şirəli əskəriyə gedənəcən biz damxada yatmışıq. Biz qəbirsanlıqlardan çörək götürüb yemizdirmişəm onlara, işləmişəm. Öz balam 10 yaşında uşaq işləyərmi? Bu uşağı oxuda bilmədim. Bu uşaq əskəriyə gedəndə dedi, ana, himi deyə bilmirəm, çox əziyyət çəkirəm. Ağladı telefonda, dedi, ancaq dedi, bir səhv edib ki, atam məni qoymayıb oxumağa. Qayıtdı, gəldi. Qayıdıb gələndə oğlum şokda idi. Birinci günü gələndə şokda idi. İnanmırdı ki, oradan gəlib. Bir müddət gəldi, gördü ki, mən xəstiyəm. Yüngül paraliz keçirmişdim. Bu qardaşın da aldı, balaca qardaşın. Girdi Moykaya, 13 yaşında oğlan. Moykada işlədi, bu körpə oğlum. O böyük oğlum yenə getdi Qaraçuxura. Deməli, getməmişdən də bu Qaraçuxurda dönərçinin yanında köməkçi işləyib. Sonra qalqdı, özü dönərçi işlədi. Yanvar ayında nişanladın mı? Avqusta bunun gəlinin gətdim mi? Avqusta 7-si gəlinin gətdim qoşuların köməyi ilə. Sentiya, iyulun 7-sindən buna çağırış gəldi. Hamıya boyun əydi qızım, heç kim ona ata tərəfinə, heç kim ona pul vermədi, heç kim onu dalında durmadı ki, toy eləyək gətirək. Mənim qoşularımın sahəsində gəlini də, xınasını da elədik, gəlini gətdik. Gəlini gətdik, avqustun 7-si gəlini gətdik, sentyabrın 21-i getdi. Sentyabrın 20-sinin axşamı zək gəldi buna, sabah saat 8-də vankomatda olursan. Gəldim bir an olaraq ki, oğul, evlənmirsən, gedək görək bu nədir, onda da heç müharibənin izi tozu yox idi. Allah haqqı qızım, bu evdən çıxanda, mənə qapıdan çıxanda dedi ki, ana, mən gedirəm, təlim deyil bu, müharibədir, gedib qayıtmayacam. Pirişgülə getdilər, iki gün qalanda, ikinci günü mənə zəh gəldi. Həqiqətən pulum yox idi. Allah şahit deydi ki, o bizi qoyub getmişdi, pulum yox idi. Burada bir qorşum var, gittim onun evinə ki, mən Şirəli mənə zəng eləyib ki, mama bir şükilə gəl. Mən Kamilə dedim, dolar 20 manat mənə pul ver, taksi bunu. Gedim bir şükildə Öməri görüm, Allah köməyində dursun, 20 manatı çıxartdı, verdi mənə. Ancaq atı olan onun atasına zəng olundu ki, oğlum bir şüküldədir, maşınım var, gəl apar, gəlmədi. Həmən o qoşum 20 manat pulu verdi mənə, gittim 20 yanlardan, taksi tutdum, gəlim, qızım, oğlum yanımda. Getdi bir şükülə, getdi, orada bizi bıraxmadılar içəri. Ancaq mənə zəng elədi ki, mama səni görürəm, sizi dedi görürəm dedi. Deməli, oradan görürmüş bizi. Dedi, görürəm, dedi, şükür, dedi, gördüm. Ancaq dedim, ama görüşə imkan yoxdur, qaydın, gedin. Səhəri günü zək gəldi mənə ki, mama Füzuliyə ötürdülər bizi, Füzuli deyək, qorma, sənə zəng eləyəcəm. Füzuliyə gedib çatım deyəndə mənə zək gəldi ki, mama, filan yerdə Qoradizdə, Hadrutda, hamısında iştirak eləyib, Füzulin bütün kətlərin hamısında. Axır
şeyde gündə də 2 gündən bir mənlə əlaqə saxlayırdı. Bir kəlmə salam sağ olun, amma yaxşıyam, qormayın. Zövcəsi ilə danışırdı. Qormayın, yaxşıyam. Nə deyirdi mənə? Mənə bircə onu vəsilədi ki, mama dedi. Nətər oldu? O ata çörəyi yeməyib, ata paltarı geyməyib. Allah şahidim olsun ki, bir cüt belə zoraf görməyib ondan. Deməli bu bizim dərdimiz çəkir axı, bizdə işləyən yox, pandemiya. Ay mama, nə inirsiniz? Nəylə dolanırsınız? Dedim ki, yaxşıyam. Oğul, biz o gedəndən sonra həqiqətən evdə çörək tapmadıq. Allah şahidim olsun ki, həqiqətən bizim evdə yemək olmadı. Pul olmadı. Mənim qazım gəldi, bağlandı. Qaz yan, belə qaz evdə yandıra bilmədik. Evdə, bəli, qazım, deməli, mənim borcum var idi qaza. Qazı gəlib kəsirdilər burada. Yalvar, yaxar elədim ki, onlara kəsməyin. Axırıncı dəfə 23-ünün günü bu Gəncədə atmışdılar, oktyabr. Gəncədə atmışdılar, partlatmışdılar. Qızım 23-ün axşamı idi, dükandan çıxırdım, telefonuma zəng gəldi. Mama, darıxıram. Dedim, nə olub oğul? Dedim, mama, darıxıram ha. Sən demək güclü döyüş gedir. Darıxıram, ancaq sənə bir söz deyim, dedim. Mama, qorma, dedi. Sənə xaş edirəm, dedim, mama, qorma. Əgər mən ölsəm, burada şəhid olsam, cənnətdə səndən qovuşacaq. Ancaq, dedim, mama, dedi. Gəncəni, dedi, bunlar, dedi. Körpə balaları qırıb. Vallah dedi, onsuz son damla qanımıza can axıdacaq burada. Mama dedi, narahat olma dedi. Onların hamısını qıracaq. Ancaq dedi, sənə bir vəsi eləyim dedi. Mama, mən ölsəm, mənim cənazə namazımı qara çuxur namaz qılan qardaşları qılsın. Ancaq dedi, ölsəm dedi, mama belə. Səndən xahiş eləyəm dedi. Mama dedi, öz o əl qatma, günahdır dedi. Mən namaz qılanam, ancaq gözlə dedi, cənnətdə qovuşarıq. Ay Ömər dedi, belə etmə oğul. Qayt dedi ki, onsuz mama böyrəklərimdə, onun böyrəkləri də ağrıydı. Böyrəklərimdən də dedi, qalxa bilmirəm dedi. Ay mama dedi, burada da ölməsəm, gedib evdə öləcəm. Elə burada ölüm cənnətimi qazanım. Həqiqətən Allah and olsun. 23-ün axşamı səsi kəsildi qızım. 24-ünün günü, Allah şahidim olsun ki, gün orta namazın qılanda qızım. Gördüm ki, mənə elə bir ki, bir önkürtü gəldi. Telefonumu stol üstündən götürüb çıxdım evdən. 24-ün gün orta saat 2 tamamda namazı qılıb çıxdım evdən. Namazı qılıb çıxdanda, burada Zabratda 2 dənə icablı xanım var. Zəng elədim ona. Telefonumu götürdüm, getdim. Dedim, ay mahtı dedim. Az dedim, dəl olmuşam dedim. Nəsə dedim, Ömərə nəsə olub. Vallahi dedim, ölürəm, dəl olmuşam. Ömər asım oykalarda işləyibsə, qeyb oturub ağlayıram orada. 6-dan sonra gəldim qızım. Gecə yatdım. Gecə mənə bir zək gəldi. Elə bir qoğuşu adında, Tural adında oğlan var. Dedi, Zümrüt xala, dedim, hə. Dedi, Ömərin adı Şirəlidir, dedim, hə. Bunun da pasportda Şirəli getməyən bu zabrat əhli bilmir. Biz Ömər demişik, elə də qalıb. Dedi, Zümrüt xala, ancaq qorxdum. Dedim, ay Tural, dedim, nə olub, abala? Dedi ki, Zümrüt xala, az, dedi, sən nətər adamsan? Biz bilmirik ki, bunun adı Şirəlidir. Bizə niyə demək? Dedim, nə olub? Dedi, buna pasılqa göndərirəm. Məni al dillə alıblar. Deməli, bunu axtarırlar bizim evimizi. Şirəli olduğuna heç kim deyir ki, Şirəlini tanımırıq. Dedim, Tural, nə olub? Dedi ki, pasılqa göndərirəm buna. Qayıtım, dedim ki, nə olar, ay Tural, mən də coraf qoyum. O vaxt elçin gedəndə də göndərəməmişəm. Bir də içinə məktub qoyum. Nə olar, ay Tural, mən corafımı məktub. Dedi ki, yaxşı, qoy deyən sabah gələcəm. Bunu dedi, ancaq səsindən şübhələndim. Dedim ki, Allah dedim, Tural gecə vaxtı mənə niyə zəng gəlir, 9-un yarısı idi. Bacıs, deməli, axşamdan mənim oğlumun ölüm xəbəri çıxsın, mən bilməyəm. Qonum qoşuda da, qoşunun oğlu əskər gedir. Mən də olardıyam. Belə bu bonuda məzək gəldi, bir nəfərdən yenə. Xala, Ömərlə neçə gündür danışmırsan? Dedim ki, dünən 23-ü danışmışam. Ana, gecə yatmadıq. Qız da oyaq qaldı məndə. Dedim ki, Məryəmə dedim, Məryəm, valla Ömərdə nəsə var. Dedim, amma yox. Səhər-səhər idi, durdum.
Saat 6'dan yatamıyorum. Süp namazını kıldım kızım. Evde de çörek pişirirdim. Hamrimi yoğurdum. Kendim de şirin çörek yiyeniydi. Oğlum da şirin çörek yiyeniydi. Dedim peçe bir şirin çörek koy. Ancak koşun da oğlu askeriye gelir. Eynimde de kırmızı dört tüt halat var. Yupka da yupkan üstünde de halat. Gittim koşun oğlun görmeye. Görende. Demek bunlar akşamdan bilir ağlayırlar. Mene demirler ki ben təzikliyem. Uşaqda paroksisiyada. Geceden ürəkləri partlayar. Adda dəqiqliyinlə deyir, qorxurlar ki, birdən yalan olur. Gittim elə dərvaziyyət çatanda, belə qoşum belədi. Az, bu xələti niyə çıxartmışsan eynindən? Yenə də bilmədim ki, oğluma nə solar. Az, bunu çıxart da, bu mirasa qalmış, o çıxart. Bil, hə, qırmızı rəkdi kızım. Yenə duymam. Ancaq gittik, bu uşağı yola salanda, bu uşaq mənlə öpüşdü, ağlamadı. Qızımla görüşəndə uşaq ağladı. Ağlayanda ana, bibi də, Fəxriyə, Azadə, bunlar başladı ağlamağa. Bunlar ağlayanda qayıtdım belədim. A qızlar, a qızlar, içməyə qoymursunuz mu gözünüzün qabağına? Bir aydır Ömər əskər müharibədədir. Gecəm gündüzüm yoxdur, mənim evimdə qazan qaynamır. Mənə də gözünüzün qabağına qoyun. Bir aydır deyirəm Allahım, sağ salamat qayıtsınlar. Qayıtdı gəlinlər, hökürtdə də ağladı. Mən ağlayıram, gəlinlər ağlayır. Qayıtdım özdə, dedim ki, bircə onu deyirəm, gör qızım, nə deyirmişəm. Deyirəm ki, qızların yanında az, bircə onu deyirəm ki, Allah, Ömər ermənilərə əsir düşməsin. Xəbərim yox, uşağımın tabutu gəlib yolun qırağında durub, mənim də xəbərim yox. Dedim ki, ay qızlar, dedim, valla, dedim, bircə onu deyirəm ki, Ömər'i əsir götürməsinlər. Sağ gəlsin, ancaq əsir götürməsinlər. Bu mənim bu sözümə bütün qonum qoşlar ağladı. Ağlayanda bilmirəm ki, mənim oğlum rəhmətə gedib. Sən demə, bunlar mənim üçün ağlayır. Belə duranda baxdım ki, yolun başından bir polis o tərəfə gedir, bu tərəfə gedir. Yenə də mən ölmüş başa düşmürəm ki, oğlum rəhmətə gedir. Dedim, ay gəlinlər, dedim, ora baxın. Polis dedim, o başa gedir, bu başa gedir. Bu formada qızım. Yolumuzun qırağında qum var. Bir dənə maşın gəldi, bu qumu zadı çəkdilər. Dedim, a qızlar, bu qumu niyə çəkirlər? Bizim yola zibil arvatlar, zibilləri yığır. Sən demə, bədbaq şəhidim gəlir, cəmat yolu təmizləyir. Mənim xəbərim yoxdur. Bu formada oradan polisdən gelib ki, yığışın, məhlədən yığışın ki, anaya gedək biz deyə sözü. Qızım, uşağın atası qayıt deyir ki, dağılışın buradan. Mən də belə pis ağladım ki, biz bunun uşağında burada, bu, sən demə, bunlara əmir gəlib ki, oranı boşaldı. Ana girsin qapıya ki, bu, biz gedək bu sözü deyək. Qızım, elə qapıya girmişdim, peçə çörəyə qoymuşdum. Qapın içinə girəcəyinə qapı döyüldü. Qapı döyüləndə, qızım, dedim az, git gör kimdir. Getdi qızım qapını açanda, qızım qışqırdı. Mama! Polislər qapıda, vayinlilər qapıda, vayinlilər deyəndə qızım qılcam tutuldu, qapıdan çıxamadım. Dedim, yağın Ömər öldü, qapıdan düşdüm, yürə-yürə gedəndə bir dənə mayor qapını açdım. Dedim, Ömər anı, dedi, ana, oğlu şəhid olub, elə orada özümü itirdim. Heç özümdə sözümdə olmadım. Özüm ora çırpmışam, bura çırpmışam. Onun bey otağında xoşbəxt olsun vardı. Gəlib onu çırpmışam. Hissiyatım olmayıb özümdə. Mənə məbləğ zat pul haqqında zəng gəlməyib. Gəlib ardıca 2 aydan, 2 aydı mı, 3 aydı mı olardı. Mənə oradan zəng gəldi birinci. Pirişküldən gəlib dəsəm, bunu mən bilmirdim. O da nə gəlib? 500 manat bu müharibədə olanda buna pul yazılıb. Elə bil, bu bir ay müharibə dayanmağına 2-3 gün qalmışdı bu şəhid oldu da. Mənə zəng gəldi Pirişküldən ki, ana, dedim, oğlum 500 manatı var. Gətiririk, sənə veririk. Dedim, buyurun oğul. Qayıdıb bunu mənə verəndə, dedi, ata var, dedim, olub, atıb gedib ata. Dedi, yaxşı, onun nömrəsində verir. Onu da verdim qızım. Deməli, pul gələndə bunlar atıya zəng elədilər.
ata da zəng eləyib deyib ki, mənim ixtiyarım olmadan anaya pul vermişsiniz, mənə də düşür oradan. Həmən o zəng elə. Ondan sonra telefonu keçirdim. Bir yarım saatdan sonra mənə zəng gəldi. O 500 manatı verən adam. Dedi, anam, ata deyir ki, mənim icazəm olmadan anaya pul verilməz. Allah şahidim olsun ki, ata deyib ki, yarısı 250 manat mənə düşür, 250 manat anaya. Kızım burada havalandım mı? Deli kim oldum? Təzən o 10 minə dair zəng gəldi. Onu hardan zəng? Onu da bilmirəm. İndi yalan deyərəm də. İndi bilmirəm. Mənim o aklım başımda deyildi. Zəng elədilər. Ana bu pulla bağlı vərəsəlik get verək. Mən də dedim ki, qardaş, vərəsəliyə indi mənim oğlum açıq əməliyyatda olub. Başım ona qarışıb. Nə ölüm kağızını almışam, nə vərəsə düzəltmişəm. Dedilər, yaxşana, ata vərəsəliyi versə sənə verəcək, verməsə verməyəcək. Bunu mənə dedilər. Bunu olandan sonra mən getmədim. Nə ölüm kağızını dalıyacaq getdiyim, nə pulun dalıyacaq getmişəm. Bu 11 ki, bir gün icradan Nərmanovda mənə zəng gəldi. Anam, ölüm kağızını almışsınız? Dedim, yox. Ay qardaş, mənim başım qarışıqdır. Dedi, ana, ola bilməz. 3 aydır sən ölüm kağızını almamışsan. Dedim, vallahi almamışam. Bunu mənə zəng eləsinlər, desinlər ki, mən bilim. De, mən nə bilirəm, bu əməliyyatdan çıxmış uşaq sağ olsun. Mehriban xanım fondu, Ege Hospitalı onu əməliyyat elədi. Bu formada dedi, ana, deyən bir saniyə gözə, mən bir saat sən zəng eləyəcəm. Sağ olsun, Nərmanovdan kim zəng eləyib bilmirəm. Zəng elədi mənə ikinci dəfə. Ana, demərsən ki, ata, mən de, öz dediyimi deyirəm də, şərəfsiz, gedib ölüm kağızın vaykumatdan vəkillən çıxardıb. Qızım, burada da havalandın mı? Təzikim qalxdı mı? Dedim, ola bilməz. Dedilər, sabah saat 9 tamamda vaykumatda olursa. Kızım səhər saat 9 tamamda uşaqlarımı da götürdüm, getdim vankumada. Getdim, gördüm ki, orada Akşin müəllim yox, İlkin müəllim var. O məni qəbul elədi. Dedi, ana, mənim bu sizin probleminizdən xəbərim yox idi. Sənin yoldaşın gəldi, ölüm kağızı, 12 oktyabr. Ölüm kağızım belə vəkillə götdü, apardı. Mən də istəndim ki, ay oğul, niyə verdin? Qayıtdı, dedi ki, ana, ona... Nə bilim mən sizin probleminiz var. Vallahi bilməmişəm. Mən bura təzə seçilmişəm. Yəni ki, yazığın nə günahı var. Qayıtdı bir seri kopyasını da mənə verdi. Bir seri kopyasını mənə verəndə baxdım, gördüm ki, 12-si oktyabr. 12-si oktyabr baxanda qışqırdım. Dedim, Akşin müəllim, İlkin müəllim, bu nədir? Dedi, sənin oğlun onda ölüb. Dedim, ola bilməz. Gəlinim də yanımda, qızım da yanımda, oğlum da yanımda. Dedim, heç vaxt olur. Mən bundan razılaşdım. Bəlkə mənim oğlum komaya düşüb. Bəlkə mənim oğlum huşunu itirib. Olmuşdu müharibədə 2 dəfə. Kaskasından vurmuşdular. Kaskasından dəyməmişdi. Kaskanı deşmişdi. Uşaq ölməmişdi. Ya huşu getmişdi. 2 gün komada olmuşdu. Dedim, bəlkə huşunu itirib. Bəlkə dedim, dedi, vallah bacı, bizə bunu veriblər. Sonra dedi, onda ana, bunu məlumat topalamaq üçün bunu pirişkül aparıb. Mən də maşınla getmişəm. Bizim qoğuşu maşını var. Ala adında oğlanla. Ondan getmişəm. Dedi, Zümrüd, aparıram səni Pirişkülə. Götdü bizi Pirişkülə, apardı. Ora gedəndə girdim həmən 12 oktyabr ölüm kağızıyla. Dedim, açın buranı. Mən sizə oğul vermişəm. Şəhid 24-ü gəlibsə, bu 12 oktyabr necə ola bilər? İndi burada atıya iş düşür, düşmür. Dedi, anam, dedi, gir içəri. Səndən xahiş edirəm. Mən indi kompüterə vurub baxacam. Sağ olsun. Allah razı olsun. Məni saldı ora. Vurdu kompüterə qızım. Kompüterə vuranda 24-ü güclü döyüş zamanı oğlum şəhid olub. Kompüterdə vurdu. Ana dedi. Düz deyirsən. 24-ü olub oğlun. Dedim 23-də mən danışıram. Bə bu nədir? Dedi, ola bilsin səfərə kət. Ana bağışlayın, üzr istəyirik. Ölüm kağızı sizə çıxarılıb veriləcək. Sağ olsunlar. İlkin müəllimgil, ayın 24-ü xəbər gedir Füzuliyə ki, ananın ölüm kağızı səhvdir. Ana 23-ü oğlu ilə gecə saat 8 tamamda danışıb, nətər ola bilə, mənim 12 oktyabrı veriblər. Sağ olsun, Füzulidən Pərviz adında oğlan ölüm kağızını düzəltdi İlkin müəllim deməklə.
24-ü oktyabr şəhid olub, 25-i də uşağım bastırılıb. Bunu mənə düzəltdilər, verdilər. Gəldim şəhid kağızım, qoydum öydə, otdum. Bir də xəbər tutdum ki, ölüm puluna da dair. Gedib yaşa fondundan 2500 pul çıxardım. Mənə bir zək gəldi ki, yaşa fondundan, ata 2500 pul çıxardım. Yancaq mənə verilmiyib, pul davası eləmirəm. Mən oturmuşam evdə, ancaq mənim haqqımda deyirlər ki, ana pul davası eləyir. Allah şahidim olsun ki, heç nədən xəbərim yoxdur. Bunu 2500-ü alıb, qəşəkcə qoyub evinə. Sonra da elə oldu ki, qızım, bu şəhidin zövcəsinin adına telefon götürmüşəm. Bu telefonun pulu mənə kontaktdan zəng elədilər ki, bu meybeli apardılar, dinmədim. Ancaq bu telefon zövcəsinin telefonda, bu telefon qızımın adınadır, zövcəsinin əlindədir. Mən xahiş elədim, qorşular şahiddir. Zəng elədilər dal mənə ki, telefonun pulunu gətirilirdi. Mən onlara xahiş elədim ki, nə olar, bu telefonun pulunu keçin, imkanım yoxdur. Nə ölüm pulunu almışam, nə bir şey. Dedilər, yox, pul gəlməsə telefonlar bağlanacaq. Vallahi imkanım yoxdur. Dal bu bir ayın, iki ayın içində mənə zəng elədilər. Oturdum öydə ağladım. Sonra bu mebel gedəndən sonra mənim uşağımın bəy paltarları, açıb ora baxarsınız, əqqabları, hamısı şifanel içindədir. Töküldü yerə, götürüldü, aparıldı. Yenə də öldüm öydə, demmədim. Ancaq sağ olsun, vankumat, ölüm pulun düzəltdiyi 3000. Ancaq ondan başqa icra da verib. Deyə bilmərəm, bizim evimiz çox pis şəraitdə olub. Hamısı o pulla düzəlib. Bizdə istilik sistemi olmayıb. Biz zulüm çəkmişik, əziyyət çəkmişik. Bunu ölüm pulun düzəltdiyi Akşim müəllim dedi, bunu anaya veriləcək. Ona görə anaya veriləcək. Uşağın dəfini mənim həyətimdə. Uşaq zabratda bastırırım. Əgər atanın yanında yaşayırdısa, niyə aparmadılar bunu atıya? Niyə vermədilər bunu atıya? Bunu ölüm pulu veriləndən sonra bu gedir vankumata ki, mənim icazəm olmadan siz niyə ona ölüm pulu verirsiniz? Gedir asan xidmətdən ölüm kağızının kopyasını çıxardır vəkil əliyinə. Anda o vəkil kimdirsə, ay vəkil, Allahından qorx, özü dindar adam, namaz qılan adam, ata atıf, ananı, balanı, it damına tullayıb gedib, ay vəkil, sən indi nə haqla gedib asan xidmətdən ölüm kağızını çıxardırsan, vankumatdan arayış alırsan, hamısı vəkil eləyir bunu. Mənim pulum yoxdur. Qadınam, məni atırlar, əqalt eləyirlər. Mənim heç bir pulda, maddiyyatda gözüm yoxdur. Məni indiyəcən, müsəlman qardaşlar, Pradukumu da qapıma gətirirlər. Mənim bu gördüyünüz evimi də müsəlman qardaşlar tikib. Əgər qanunla hamıya deyir, Elçin müəllimə də dünən yox, İsrail zəng eləyib, deyib ki, sizi məhkəməyə verəcəm. O evi mən tikmişəm, o evi mən vermişəm. Gəlin, zabratlıyam, onu tərəfi saxlayan, onu yanında olan vəkil. Mənim buzovnada 30 sot həyətimi alıb qızım. Satıb, Nərmanovda qeydiyyatda ola-ola uşağım 2 dənə ev alıblar Nərmanovdan, Azadlıq Prospekti Apple-ına düşüb. 2 dənə ev alıblar oradan, qızım, oğlumu çağırıb aparıb. Deyib, Ömər, gəl bura qol çək, sənə maşın alacam. Bu uşaq qeydiyyatdadır mı orada? Onun qolu olmasa bu evi sata bilərdilərmi? Yox, bu uşağımı alladıb, qəşəkcə orada qolu çəkdirib, Qolu çəkdirib, deyib, sən maşın alacam. Bu savadsız uşağımı, necə ki savadsız böyütdü, uşağımı atdı, savadsız uşağıma da qol çəkib bu şəhid balama. Bu uşağım gəlib qara çıxıra, qardaşların yanına görüblər, bu uşaq pis olub. Deyiblər ki, niyə pissən? Deyib ki, ay əxi, mən elə bilirdim ki, atam mənə pul verəcək. Atam məni apardı, evə qol çəkdirdi, mənə də allatdı ki, hə, Nərmanovda aldıqları evə. Mənə allatdı ki, sənə maşın alacam. Bunu orada bəzi adamlar deyib ki, buna gəl anıya deyək. O da deyib, anama desəm, anam təzilikdə bir anamız var, ölər qalarıq yaman günə. Bunu da məndən gizliyib mi? Bunu indi bilmişəm. Bu öləndən sonra mənə xəbər gəlib ki, bu uşaq qol çəkib ora. Yoxsa mənim savadsız, uşaqlarım savadsız.
Şehidimi savaşsız böldüm. İndi de bu benden pul davası eləyir, ev davası eləyir. Eğer kızım bu evi o tikibsə, mən gözəl Mehriban xanımla, prezidentimlə xahiş eləyirəm ki, mən bu evdən çıxmağa vadaram. Eğer tikibsə, gəlsin, otursun, gözü doymur. Nərmanov da ev plana düşüb, alıblar, satıblar. Xətayda 2 mərtəbə evi, şirkətdə reklam işində işləyir. Gözü doymur. İndi məni bu direktördə yazırlar ki, ana budur. Mən o direktördə yazan insanlara deyirəm ki, Allah şahidim olsun ki, evdən heç kimi qovmamışam. Mənim balamın qoxusu da bu evdədir, mitili də bu evdədir, hər şeydə. Allah şahidim olsun, haqqıma girməyin, haqqımı halal etmirəm. Mənim balam şəhid olub, qoyun rahat yatsın orada. Mənim balam şəhid olub, xahiş edirəm, gözəl Mehriban xanım, mənim balamı əməliyyat elədim. Mənim haqq olan bir ədalət var. Qətnamə məndə, övladlar məndə saxlanıb. Ata bütün evi, eşiyi alıb satıb, bizi atıb çölə. Buna baxsınlar, xahiş edirəm, bir ana olaraq. Onun yanında oturan vəkilə də xahiş edirəm ki, bir başı yerə qoyub namaz qılırsan, bir anadan da yoxla, gör ki, bu ananın balalarına bir cüt nasqı, bir cüt zoraf, bu şəhid olan balam müharibədə olub, bəlkə yanına gedib, hələ ondan əsvət qızım, mənim evimə şəhid olan günü girib, mənim balamın adına verilən 1800 manatı da ata alıb qoyub cibinə, sonra qayıdıb, mənim qızım sudur qalı olanda gəlib girib evə. Ala bu 5 dənə yüzlüyü verirəm sənə, demişəm, mən bunu neyirəm? Heç nə götür. Sonra mənə məlumat gəlib ki, atıya 1800 dollar pul verilib. Bax, pul davası eləyən budur, pulu yiyən budur. Mənim heç kimdən nə pul istəmirəm, yesin. Bu dünyada Allah ona o pulları versin. Ahirətdə 2 metri ağ aparacaq, haqq olan bir ədalət olan Allah var. Mən indi o Şirəli deyirlər, biz ona Ömər adı qoymuşdular. Yəni Ömərlə danışım, Şirəli deyirik. O Şirəli elə bir uşaq idi ki, düzdür, bu yaşı biraz məktəbdə, yəni məktəbə getmək yaşından çox böyük idi yaşı. Haradasa 12-13 yaş olardı da. Bu uca məktəbə də gecikmişdi. Bunun elə basısı ilə qardaşını, 71 nömrəli qaçınlar məktəbi var bizim zavradda. Apardım onu, onları ora qoydum. Bunun yaşı çox olduğuna görə bunu məktəbə götürmədilər. Yəni heç bir savadı yox idi bu uşağın. O vaxtı ki əskəriyə gedəndə dedi ki, Cahan xala, mən gedirəm əskəriyə. Bilmirəm, mənim savadım yox, heç bir şey bilmirəm. Mən o uşaqlar içində nə olacam? Dedim, heç olmasa bir dənə Azərbaycanın o himi var. Onu öyrən, elə o bəs eləyir. Bir dənə onu öyrən gələn ki, o uşaqlar içində pərt olmasın. O saldatlar içində pərt olmayasın. Dedi, öyrənəcəm onu. Bir də ki, onun bir xəsiyyəti vardı ki, avtobusa minib gedirdi iş yerinə, gəlirdi evə. Onda elə bilirsə, o avtobusa neçə nəfər vardı, onun o ayaqları suyu içində, o maşın moykada işləyirdi. O avtobusa hamının pulunu verib düşürdü o uşaq. Hələ bir uşaq idi o, çox ağıllı, çox yaxşı. Mənim də qızım xəstə idi, 7 ildi də. O götürürdü mənim uşağımı 3 il Bakı, Türkiyə. Aparırdı onu kürəyində gətirirdi. Çox belə gözəl bir uşaq. İnanırsınız ki, elə deyirdi ki, müharibə başlayanda, o deyirdi ki, yox, mən gedəcəm müharibəyə. Yəni, müharibəyə getməli, mən torpağımı almalıyam. Hələ bir uşaq idi. Çox ağıllı, böyüyün yerin bilən, kiçiyin yerin bilən. Allah ona rəhmət eləsin. Allah onun, necə deyim, qəbrin nurla doldursun. Hələ oğlanlarımız çoxdur. Mən deyərdim ki, o şəhid olmayıb. O bizim evladımızdır, o bizim xalqın evladıdır. Bax, belə bir uşaq idi o.